Türkiye'nin Iğdır bölgesinin Aralık rayonunda baş veren sel sebebiyle Türkiye-Naxçıvan magistral yolu nəqliyyata bağlanıb. Türkiye kütləvi informasiya vasitələrinə istinadla haber veririk ki, sel daşqınlarına gecə saatlarında Ağrı dağı bölgesinde yağan güclü leysan yağışları səbəb olub. Daşqın sularının getirdiği daş ve torpaq sebebiyle bölgedeki bir çox suvarma kanalları ve su boruları bağlanıb. Bundan əlavə, daşqın suları əkinçilik ərazilərinə de ziyan vurub. Bölgəyə Fövqəladə Halların İdarə Olunması Agentliyinin heyəti cəlb olunub. Bağlanmış magistral yolun suvarma kanalları ve boru kəmərlərinin açılması için işlere başlanılıb. Qeyd edək ki, daşqın səbəbiyle bağlanan Türkiyə-Naxçıvan magistral yolu gecə boyu aparılan işlerden sonra yol, torpaq ve qayalardan təmizlənərək yeniden nəqliyyat açılıb. Bölgədə daşqından ziyan görən ərazilərdə işler devam etdirilir.